Azərbaycan və Ermənistan prezidentlərinin növbəti görüşünün Vaşinqtonda keçiriləcəyi gözlənilir. Bu barədə Brüsseldə Avropa Birliyinin Şərq Tərəfdaşlıq Proqramının 10 illiyinə həsr olunmuş samitində Ermənistan Xarici İşlər Naziri bildirib. Onun sözlərinə görə, görüş barədə öncədən nəsə demək düzgün olmaz. Xatırladaq ki, Prezident İlham Əliyev Baş Nazir Nikol Paşinyanla sonuncu dəfə martın 29-da Viyanada görüşüb. Ermənistan ayrıcı xətlərə, süni maneələrə və qapalı sərhədlərə qarşı çıxır. Bunu Pekində Asiya Sivilizasiyaların Diyaloqu konferansında çıxışı zamanı Ermənistan Başnaziri Nikol Paşinyan deyib. 21-ci əsrdə bu anlayışlar absurddur, lakin bizim qonşularımız ayrıcı xətlər, maneələr və qapalı sərhədlər saxlamaqda davam edir. Bununla da təhlükəsizlik üçün problemlər yaradırlar, deyə o bildirib. Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin Brüsseldə görüşməsi normal haldır. Bunu jurnalistlərə açıqlamasında Ermənistan Xarici İşlər Naziri Zöhrab Mıratırsyan bildirib. Belə çərçivədə olan özəl söhbətlər çox normal davranışdır. Biz də insanıq və biz də bir-birimizlə söhbət edə bilərik. Hər görüşümüzdə hansısa problemləri həll etməməliyik. Deyə o bildirib.